Şair Ramiz Rövşən bir şeirində deyir ki, təkcə gücsüzlüyündən yıxılmır atam balası, ara bir gücündən yıxılır adam. Başını dik tutub gəzdiyi yerdə içindən yıxılır adam. İllər boyu neçə dərdə dözüb dayanır, qəfil sevincindən yıxılır adam. Dünya qaçır ayağının altından yıxılmır, bu dünyanın ən dəlisov atından yıxılmır. Amma bir kəpənəyin qanadından, bir otun ucundan yıxılır adam. Gülmə. Gülmə hər yıxılana atam balası, gülmə. Elə bilmə bu dünyada təkcə gücsüzlüyündən ya da ki acından yıxılır adam. Qəfil sevincindən yıxılır adam.